Sabahınız xeyir olsun. Bugün sizin üçün yulafdan ləzzətli bir içki hazırlayacağım. Bunun üçün bizə lazım olacaq yarım stəkan yulaf, yarım stəkandan biraz çox süd, biraz fıstıq, biraz meyvə qurusu, ərik qurusu da olar, incir qurusu da olar. Artıq bu sizin özünüzdən asılıdır. Və bir xörək qaşığı bal. Əvvəlcə biz yulafı təmiz əzib un vəziyyətinə gətirməliyik. Hazır bu yulafı burada isinmiş südün içərisinə əlavə eləyirik. Yəni bir stəkan stəkandan biraz az süd tökün. Əgər gördünüz ki, qatı olur. Çünki yulaf südü canına çəkir. Biraz süd əlavə eləyə bilərsiniz. Hansı ki, mən də əlavə edəcəm. Balını əlavə eləyirəm. Bir xörək qaşığı bal. Qaşığımız burada demək olar ki, hazır oldu. Biraz fıstıq götürürük. Meyvə qurusunu mən əvvəlcədən doğramışam. Heç əzməyə ehtiyacı yoxdur. Bunu da xırdalayacağım. Xırdalamırıq, yəni toz şəklinə salmırıq. Stəkanımızın, bakalımızın belə deyək, içərisinə fıstığı əlavə edirik. Burada doğradığımız meyvə qurusunun. Sonra da hazırladığımız bu qatışığı üzərinə əlavə eləyirik. Veririk soyumağa, soyuduqdan sonra isə bunu nuşecanlıqla içirik. Hər kəsə nuş olsun.